Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Əli Baba Məmmədovun səhhətində problem yaranıb. Bir az lent azı istinadən xəbər verir ki, 92 yaşlı xanəndə ayaqlarının tutulduğunu bildirib. Evdən çölə çıxmıram. Çünki yeriyə bilmirəm. Ayaqlarımda problem yaranıb. Evdə müalicə olunuram. İnşallah yaxşı olar deyə Əli Baba Məmmədov söyləyib. Qeyd edək ki, Məmmədovun bir neçə ay öncə qızı dünyasını dəyişib.